Uzun müddətdir gözləmədə olduğumuz Tesla Model 3 artıq uzaq yol məsafə qət edərək, 270 km məsafə qət edərək Astara rayonuna gəlib. Yəni bu videonu bugün çəkməkdə məqsədim odur ki, bunun şarj məsələsi necə oldu? Yəni uzaq məsafə gələndə bir polunu baxıb bəs edirmi, etmirmi? Onları sizə göstərmək istəyirəm. Avtomobilin zədəli hissələrini görürsünüz, hər biri həll olub. Artıq avtomobilin görünən heç bir ciddi zədəsi yoxdur. Texniki cəhətdən onsuz da saz vəziyyətdə idi. Hər hansı bir heç bir problemi qalmayıb. Otur sürdü. Əlavə olaraq avtomobilin incələmə videosu izləmədə qalsanız yaxın müddətlərdə həll olacaq. Hal-hazırda çəkmiş olduğumuz Tesla Model 3 avtomobili göstəricisinə görə 409 km rahatlıqla getməlidir. Amma bu hansı şərtlər daxilində? Yəqin ki bilirsiniz, digər avtomobillər də belə idi. Avtomobildə yalnız bir nəfər orta çəkili insan oturub sürmək şərti ilə yüksüz, kondisionersiz sürüş vaxtı göstərilən nəticədir. Bu avtomobil Bakıdan çıxanda 85% bataryası dolmuş vəziyyətdə çıxdı və Astara gəlib çatdıqda 3%, 4% cəmi qalmışdıq. Səhv xatırlamıramsa belə bir şey idi. Yəni bu o deməkdir ki, təqribi 270 km-in Bakı daxilində də biraz sürüldüyünü nəzərə alsaq, 280-290 km-i gəlib Astaraya qədər çatdıra bildi özünü. Amma hansı şərt daxilində? Yol boyu avtomobilin kondisioner yanlı vəziyyətdə olub, yol boyu pəncərələr bağlı kondisioner işləyib və normal bir sürüşlə gəlinib. 110-120-130 sürətlər bu olub. Yəni Astaraya gələndə yol təmizdir deyə və radar da bunu icazə verir deyə bu sürətlə gəlmək mümkündür. Hal-hazırda burada qurduğumuz sistemi belə izah edeyim sizə. Bu bir ötürücüdür, hansı ki Tesla'nın özünə məxsusdur bu qara. Bu ötürücünün başqa bir növü də var, hansı ki daha sürətli şarj yığır. Məsələn, bu məsələm deyək ki 5 verirsə, o məsələm 10 verirdi. 2 dəfə artıq daha fərqlidir. Məsələn, gecə boyu bunu qoyduqda bir 10 saata, əgər polunu bak edə bilirsə, 15 saata edirsə, o bunu 6-7 saata edə bilir. Hal-hazırda əlimizdə olan belə deyək, ötürücü bundan olduğu üçün biz bu ötürücünə istifadə edə bildik. Ona görə biraz gec yığır, belə deyək. İkinci bir məsələ, yeni müasir tikillərdə əsasən zazemliyə dediyimiz torpaqlama məsələsi mövcud. Amma bizdə olmadığına görə bir şunur içəri tərəfdən buna taxtmışıq. Yəni, belə deyək, 3 dənə əlinin bu aşağıdakı gözünə və bunu buradan gətirib torpaqlama edib bir dəmir vasitəsi ilə torpağa bastırmışıq, hansı ki 3-cü faza enerjisini torpağa ötürür. Bu gördüyünüz kabel Tesla'nın özünə məxsusdur, bu da Tesla üçün alınıb. Bu kabel ilə də avtomobilin şarjingi gedir. Bir növbəti keçiricimiz avtomobilin özünə daxil olur və buradan şarj yığmaq üçün istifadə olunur. Bunlar adətən standart olur. Sürətli şarj yerlərində bunu bir ötürücüyə keçirirsiniz və onu belə deyək, həmin o sürətli şarj məntəqəsinə daxil edirsiniz. Yəni bu avtomobilin üstündə həmişə qalır. Bu qalır, bunun digər hissəsini sürətli şarj yerinə daxil edirsiniz. Burada görürsünüz yəqin ki, yaşıl ışıq yanıb sönür. Bu avtomobilin zaryatka yığdığının göstəricisi olaraq bilinir. Mən çox gün görmədim. Avtomobilin salonuna gəldikdə isə buradan sizə bir neçə məlumatları avtomobildə görə bilirsiniz. Bizə hal-hazırda hansı məlumatları göstərir? Avtomobil 55% özünü doldurub. Tam şarj üçün 9 saat 30 dəqiqə hələ ki lazımdır. Yəni belə deyək, 220 volt enerji var hal-hazırda bu bizim evdən aldığı. Bu nə oldu buna? Hə, radio danışır. Fərman bəslərimizdə, şəhristanlarımızdə. Bunu azaldıq. Başqa burada digər limitlərimiz görsədir. Hansı ki, nəsə amperlə verilməlidir, bir dəfəyə nə qədər verir. Misal üçün, bunu faizdən bir çıxardası olsaq, bizə bir saatə nə qədər kilometr yığırıq, onu da görsədə bilir. Yəni, bunlar hər biri avtomobilin öz monitorunda tənzimlənə bilir. Bu göstəricilərlə də hal-hazırda yığmış olduğumuz
daha doğrusu yığmağa cəhd etdiyimiz məntəqədə enerji nə qədər ilə götürür, neçə voltla götürürük və neçə saata polunu bak doldura bilərik, bunlar haqqında məlumatları ala bilirik. Bakıda məsələn bu avtomobil üçün qurulan məkanda, belə deyək, evdə daha fərqli bir sistem quraşdırılıb, hansı ki o bir hissə dediyimiz ötürücülərin daha yaxşısını qoyulub ki, hansı ki bir gecəyə 6 saatda, 5 saatda polunu bakı yığa bilir. Bunlar haqqında məlumat da sizə avtomobilin incələmə videosunda ətraflı formada məlumat verəcəm. Sürətli şarj məntəqələrində isə avtomobil özünü təqribən 20-30 dəqiqəyə tam doldura bilir. Bunun üçün də əlavə bir ötürücü var, ondan istifadə etmək lazımdır. Az öncə dediyim kimi, əlavə olaraq Avropa məsələn demək olar bütün ölkələrində, Türkiyədə, hətta Ermənistanda belə bu məntəqələrin sayı həddən artıq çoxdur. Yəni rayona gedəndə istənilən yerdə məsələn bir 15 dəqiqəlik avtomobili saxladıqda belə qoyub onu zaryadkaya qoysanız kifayət qədər çox enerji əldə edə bilirsiniz. Amma çox təəssüflər olsun ki, Azərbaycanda bu tip məntəqələrin sayı çox azdır, həddindən artıq azdır. Yəni xəritədə baxdıqda barmaqla sayılacaq qədər Bakı kənarında yer var. Sardasa 3 ya 4 olmalı, səhv etmirəmsə, onu da bir tapsam əgər bu hissələrin birində şəkil olaraq qoyacağam. Bakı daxilində kifayət qədərdir. Yəni avtomobili əgər ancaq şəhərdə sürəcəksinizsə, kifayət qədər ideal avtomobildir. Hansı ki, çox az məbləğlə çox uzun məsafələr qət edə bilərsiniz. Orta hesabla bu avtomobil Bakıdan Astara bilirsiniz nə qədər enerji yandıraraq gəlib. Məsələn, gəlin mən öz avtomobilimi götürüm. Mən avtomobilimi polnu bak doldurduqda 80 belə deyək 70 litrdir. 1.45 ilə vurduqda deyək ki, məsələn 95 vuraq. Gəlin hesablayım belə təqribi bir dəqiq rəqəm olaraq çıxardaq. Məsələn, 70 litrli çəni tam deyək ki, boşdur. 1.45 ilə vurduqda 101 manat 50 qəpik edir. 101 manat 50 qəpiyin mən təqribən ortalama deyim 40 manatı ilə gəlirəm, 40 manatı ilə qayıdıram. Ortada qalan benzinlə də ya Bakıda ya Astarda avtomobil biraz da sürürəm. Biraz aşağı da sürsəm bir 35 manata gedib gəlirəm. Yəni ən minimalı budur. Lap sürətli sürsəm daha da çox gedir. Yəni ki mən çox sürətli sürən deyiləm deyə orta sürdüyüm üçün yəni sizə də orta rəqəmi dedim. Amma bu avtomobil Bakıdan Astara cəmi 2 manat ya 3 manat, hətta 1 manat nə qədər əsə gəldi. Yəni tam şarj olundu, gəldi, yenə tam şarj olunub qayıdır. Bugün axşama qədər dolub və bugün axşam yola çıxacaq təzdən. Yəni fərq belə deyək, fərq o avtomobillər arasında olar ki, hansı ki biri ay nə bilim 35 manata gedər, biri 30 manata gedər. Bu fərq deyil. Bu əməlli başlı fərq atmaqdır. Bu ayrı məsələdir. Nəysə, siz izləmədə qalın dostlar. Avtomobilin incələmə videosunun gəlməsini istəyirsinizsə, kanala abunə olub videoları bəyənməyi unutmayın. Çox uzun müddətli video gəlmir və əgər ki, yəni həvəsi artırsanız, videoların davamı həddən artıq gələcək. Tesla haqqında istəsəniz və yaxud BMW haqqında istəsəniz, bunların hər birini aşağıda şərh bölməsində qeyd etməyinizi xahiş edirəm. Özünüzə yaxşı baxın millət. Sağ olun. Növbəti videolarda görüşərik.